Bu ilin yanvar və oktyabr aylarında Azərbaycanda uşaqlara ən çox qoyulan adlar məlum olub. Kanal 10 TV reporta istinadən xəbər verir ki, Azərbaycanda oğlan uşaqlarına ən çox verilən ad Uğurdur. Bu ad 1647 uşağa qoyulub. Bundan əlavə 1543 uşağa Əli, 1452 uşağa Hüseyin, 1359 uşağa Yusif, 1040 uşağa Məhəmməd, 900 uşağa Raul, 896 uşağa Ömər, 856 uşağa Murad, 703 uşağa Adəm və 664 uşağa isə Tunar adı verilib. Həmçinin qız uşaqları arasında Zəhra adı birinciliyi qoruyub. Bu ad 1504 uşağa qoyulub. Bundan əlavə 1248 uşağa Aylin, 1218 uşağa Zeynəb, 1214 uşağa Məryəm, 1043 uşağa Fatimə, 1013 uşağa Nilay, 982 uşağa Mələk, 830 uşağa Ayla, 815 uşağa İnci və 788 uşağa Nuray adı verilib. Kanal 10 TV